Salam, hörmətli tamaşaçılar. Bugün bizim qonağımız Mina xanımdır. Mina xanım bizə ilk müraciət etdikdə güclü baş ağrıları və miqren diaqnozu ilə müraciət etmişdi və müayinələr zamanı aşkar olundu ki, onun baş ağrılarının səbəbi fəqərarası disk yırtığıdır boyun nahiyəsində və ona uyğun müalicələr aparıldı. Daha sonra fasilə verildi Mina xanımda və bu ərəfədə hansı dəyişikliklər olduğunu istərdim ki, Mina xanım özü bizimlə bölüşsün. Mən Mina, 38 yaşım var. Mən 14 il bu baş ağrısı miqren diaqnozu ilə əziyyət çəkirdim. Bunun üçün mən efanə doktora müraciət etdim. Bu efanə doktor müayinələr zamanı müəyyən etdi ki, məndə bu baş ağrılar boyun yırtıqlarında disklərdən yaranır və müalicəmizə davam etdik. Buna görə efanə doktora təşəkkür edirəm. Yəni bu 14 il çəkdiyim bu ağrılara 2 ay ərzində mən qurtuldum deyərdim. Çox sağ olun efanə doktor, təşəkkür edirəm. Sağ olun. Yəni belə əziyyət çəkənlər müraciət edə bilərlər efanə doktora.